20 dekabr tarixində Bakı, Gəncə və Sumqayıt şəhərlərində fəaliyyət göstərən stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən dispersitoz hissəciklərinin orta skalı qatlığı norma daxilində olmuşdur. Çirkləndirici qaz qarışıqlarından təm qazının miqdarı Xətai rayonunda 1.3 dəfə artıq müəyyən edilmişdir. 21 dekabr tarixində səhər saatları üçün avtomatik stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən təyin olunan hava keyfiyyəti göstəricilərindən təm qazı Xətai rayonunda 1.2, azot dörd oksid 1.1 dəfə normadan yüksək müəyyən edilib. Təyin olunan digər hava keyfiyyət göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitdən asılı olaraq gün ərzində atmosfer havasında zəif çirklənmə səviyyəsinin olacağı ehtimal edilir.